Dövlət Gömrük Komitəsinin Əməliyyat və İstintaq Baş İdarəsinin rəisi, Gömrük Xidməti General-Mayoru Məsum Rəsulov və Dövlət Gömrük Komitəsinin strukturuna daxil olan Azər Terminal Kompleks Birliyinin sabiq direktoru Gömrük General-Mayoru Ehtiram Xəlilov ev dustaqlığına buraxılıb. Bu barədə onların vəkilləri məlumat verib. Məlumata görə Məsum Rəsulov və Ehtiram Xəlilov ittiham üzrə dövlətə vurulan ziyan məbləğini tam həcmdə dövlət büdcəsinə ödəyiblər. Buna görə də məhkəmə tərəfindən müdafiəçilərin vəsatətləri təmin edilərək onların barəsində ev dustaqlığı qətimkan tədbiri seçilib. Hazırda barələrində cinayət işi davam edir. Qeyd edək ki, adı çəkilən şəxslər küllü miqdarda mənimsəmə cinayətlərində təqsirli bilinirlər.